3 il bundan əvvəl 1918-ci il mayın 28-də Azərbaycan Xalq Cümhuriyyətinin yaradılması ölkəmizin həyatına böyük tarixi hadisə kimi daxil oldu. Müstəqil, azad, demokratik respublika qurmaq məqsədini qarşıya qoyan Azərbaycan Xalq Cümhuriyyəti cəmi 23 aylıq fəaliyyəti dövründə xalqın milli mənlik şuurunu özünə qaytardı. Onun öz müqəddəratını təyin etməyə qadir olduğunu nümayiş etdirdi. Yeni qurulan Azərbaycan Xalq Cümhuriyyəti öz üzərinə götürdüyü çətin tarixi vəzifəni şərəflə yerinə yetirdi. Azərbaycanın ilk parlamenti və hökuməti dövlət aparatı təşkil edildi. Ölkənin sərhədləri müəyyənləşdirildi. Bayrağı, himni, gerbi yaradıldı. Ana dili, dövlət dili elan edildi. Ordu quruculuğu sahəsində ciddi tədbirlər həyata keçirildi. Mariflik və mədəniyyətin inkişafına xüsusi diqqət yetirildi. Azərbaycanın ilk universiteti təsis olundu. Təhsil milliləşdirildi. Xalqın sonrakı illərdə mədəni yüksəliş üçün zəmin hazırlayan ictimai fikir, tarixi baxımdan müstəsna əhəmiyyətli işlər görüldü. Mövcudluğunun ilk günlərində xalq hakimiyyəti və insanların bərabərliyi prinsiplərinə əsaslanan Azərbaycan Xalq Cümhuriyyəti bütün ölkə vətəndaşlarına eyni hüquqlar verərək irqi, milli, dini sinifi bərabərsizliyi ortadan qaldırdı. 20-ci əsrin sonlarında yenidən müstəqilliyinə qovuşan Azərbaycan öz suverenliyini qoruyub saxlamağı bacardı. Yenidən hakimiyyətə qayıdan ümumili lider Heydər Əliyev Azərbaycan dövlətçiliyinin qorunması üçün qətiyyətli tədbirlər gördü. Ölkəmizdə davamlı ictimai-siyasi sabitliyi bərqərar etdi. Beləliklə, Heydər Əliyev şah əsəri olan müasir, müstəqil Azərbaycan dövləti quruldu və sürətli inkişaf yoluna qədəm qoydu. Ulu öndərimiz dəfələrlə bildirmişdir. Biz bugün demokratik Azərbaycan dövlətini qururuqsa, ayağa qaldırırıqsa, Xalq Cümhuriyyətinə qoşuluyuq. Azərbaycan Xalq Cümhuriyyətini tariximizdəki yeri və roluna xüsusi qiymət verən Heydər Əliyev deyirdi. Biz ilk demokratik cümhuriyyətin yaranması gününü əziz tutaraq onu Azərbaycan Dövlət Müstəqilliyi Günü, Respublika Günü elan etmişik və bu bizim milli bayramımızdır. Ümummilli liderin bu siyasətini Prezident İlham Əliyev uğurla davam etdirir. Dövlətimizin başçısının sərəncamları ilə 2018-ci il ölkəmizdə Azərbaycan Xalq Cümhuriyyəti ili elan olundu. İndi isə Ucar Uşaq İncəsənət Məktəbinin 28 may Cümhuriyyət günü münasibəti ilə hazırladığı bayram konsertini sizə təqdim edirik. Müslüm Maqamayev, Radio Marşı, ifa edir ansambl. Thank you.
iqtiba edir Mustafayev Məhəmməd.
rəqs ifa edir Hüseynov Kənan. Thank you.
Qasımbəyov, Qızlar Xoru ifa edir, Abdullayeva Gültəkin.
marş ifa edirlər. Mahmudova Sudavə, Abdullayeva Lalə. Thank you.
bacısı. İqra edir Axundova Bahar. Thank you.
Şopen, Bahar İfayettin, Abdullayev Süphan. Yaşa mənim xalqım, oxuyur Novruzlu Nuran.